İranda daha bir edam hükmü icra edilib. Səhər saatlarında Məşhəd şəhərində Məcid Rıza Rahnevərd ictimaiyyətin gözləri qarşısında asılıb. O, iki bəsic üzvünü öldürmək və 4 nəfəri yaralamaqda təqsirli bilinib. İran İnqilab Məhkəməsinin Məşhəddəki bölməsi Məcid Rıza Rahnevərd barəsində 23 gün əvvəl ölüm hükmü çıxarıb. Qeyd edək ki, bu indiyədək icra olunan ikinci edamdır. Bundan əvvəl Mövsüm Şəkari adlı gənc asılmışdı. Bu hadisələr fonunda İranın Daxili İşlər Nazirinin müavini Məcid Mirəhmədi etirazçılar barəsində verilən edam hökmləri ilə bağlı beynəlxalq təzyiqlərə əhəmiyyət verməyəcəklərini bildirib. Məcid Mirəhmədi xəbərdarlıq edib ki, İran hökuməti etirazçılara qarşı sərt mövqe nümayiş etdirməyə davam edəcək. Digər tərəfdən ölkəni bürüyən etiraz aksiyaları davam edir. İranın 14 əyalətinin mərkəzində, həmçinin Tehranın 12 bölgəsində nümayişlər keçirilib. Etirazçılar hökumət əleyhinə şuarlar səsləndiriblər. Tehran əyalətinin Əndişə şəhərində bəsic qüvvələrinin bazası aksiya iştirakçıları tərəfindən yandırılıb. Xürrəmabad Azad Universitetinin kampusunda isə etirazçılar edam hökmlərinə etiraz olaraq Xamneyi və Xomeyninin bannerlərini od vurublar. Dehdəş şəhərində nümayişçilər hərbi yardım qüvvələrinin bazasını atəşə tutublar. İran İnsan Haqları Təşkilatının məlumatına əsasən, aksiyalar zamanı indiyədək 65-i uşaq olmaqla 475 nəfər hökumət qüvvələri tərəfindən qətlə yetirilib. Ləman Rüstəmova, Günel Habil qızı, ASTV Xəbər.